Vip Dental Turşlu Ailevi İstirahat Merkezi ve Köklü Sazı Sazevi takdim edir. Alçaq olma bu 5 günlük dünyada. Nəsimi tək soyulsan da kişi ol. Babək təki doğrasalar ətini, öz qanına yuyulsan da kişi ol. Ömür əmanətdir bilinə dostlar. Bəlaya kişinin başı dəyməsin. Eyb etməz insanı vusal ağlasa, gözünüzə kədər yaşı dəyməsin. Arsızlıq eyləyib gülməyə nə var? Ömrün mənasını bilməyə nə var? Ay Cavanşir müəllim, mərdin gülləsi ilə ölməyə nə var? Kişiyə namərdin daşı dəyməz. Ağlasın, ağlasın bəhməni bir eli gözəli. Çünki daşa dəydi eşki nəzəli. Ay Sabir müəllim, qoy məni doğrasın bir loğman əli. Bəli. Amandı yarama naşı dəyməz. Aşırlardan uzaq olar. Aya sevgiye hədd qoymaq düzü günahdır. Cahilin hər işi sözü günahdır. Sevgiye hədd qoymaq vallah düzü günahdır. Cahilin hər işi sözü günahdır. Eşki günah saymaq özü günahdır balam. Eşki günah saymaq özü günahdır. Kim diyər eşkimdə günahkaram mən. Özüm bir aləm sən, sözüm bir aləm. Özüm bir aləm sən, sözüm bir aləm, bir aləm. Sən olan çöldə nə kədər, nə qəm, nə qəm. Sənsiz bu dünyanın yol, sənsiz bu dünyanın yol. Ən bədbəxtiyəm, səninlə, səninlə dünyada bəxtiyaram mən. Neynim aman, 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 aziz.
ehvalı perişan idi, ehvalını gördüm. Ehvalı perişan idi, ehvalını gördüm. Naz eylemeyin mincire münvalını gördüm balam. Hecer buymuş bilmem bu alem niye hece gitti. Efsus ki yarim gece geldi gece gitti. Ay aman aman. Dündür beni her dam gözelim fırsat olan da falan. Olanda vesli bize bir anla yollar kısmet olanda. Salam derdimi cemiyet olan da ayaman ey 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 balam ey balam. Köldüm kuşunu efkan eledi çaldı Hicaz'ın. Köldüm kuşunu efkan eledi çaldı Hicaz'ın. Dön tuttu Hicaz'a yarın iş beynazı. Sevsiz gözlerim nalesiz olsun. Aman çalım neca sensiz gözlerim nalesiz olsun. Bülbül dayanar mı gülüne hesret olan da vahiy. Hele karşımda böyle bir geleceği var. Dünya bize lezzet vereceği. Cennet olanda yar gerek, yar gerek yarın neydine. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bax, sözün əsl mənasında belə ifaları dinləyəndə tamaşaçılarımızın ovqatı xoş olur. Sabir Əliyevin o səsində bir məlhəm var. Zamanşir müəllimin o xırdalıqları, zəngüləri, biz necədir? Peşəkardırlar, sənətinin peşəkarıdırlar, ustadıdırlar. O baxımdan mən istədim ki, bir gün asılışda, sonra bu iştirakçıların SMS-i yox, bir şey yox, yalanına gəlib vaxtımı aparırlar, yalanına. Heç olmasa bir yaxşı, zəngin bir musiqi sadı işitsinlər bu tamaşaçılar. Təşəkkürü bildirəm. Xalq artistimiz, gözəl sənətkarımız, canlı kalveyimiz Sabir Əliyev. Valla, Sabir Əliyev bir tarixdir. Bir böyük bir sənətkardır. Tam zəmmi deyirəm. Niyə? Çünki bu kişinin oxumağında bir məktəb var. Bütün Azərbaycanımızın hər bir yerindən mən biləm ki, oxuyanlar bir dənə də olsa, iki dənə də olsa, üç dənə də olsa Sabir Əliyevin. Bu səsdə bir məlhəm var. O səhər mən biraz əsəbiydim. Ümumiyyətlə də çox əsəbiydim. Amma bu ifadan sonra ona görə dedim ki, Cavanşir müəllim, siz Sabir müəllim, bir oxuyun, heç olmasa mənim biraz ovqatım xoş olsun.
Öpürəm hər ikinizi. Karanlığa uzaqdan uzağa. Siz sağ olun ki, siz sağ olun ki bu şəraiti yaratdınız və lider kanalı başda olmaqla bütün hər bir kəsə təşəkkür edirəm öz adımdan da, həmkarım adından da. Mən içəri girdim, dedim ki, sahib mənim niyə bir keftdilər həzinamiksiz, dedi ki, heç zat olmayıb. Həzidən soruşdum, dedi, heç zat, bir əsəbləşmişəm. Və o sözü eşitdim ki, dedi ki, hə, canlı ifa olmalıdır. Mən fikirləşdim ki, bəlkə iştirakçılardan, dedi, yox, canlı ifa olmalıdır, özü həmişə. Bəli. Yaxşı, düzgün fikirdir. Bilsin nəyə görə? Deyir, başqasına umac ola bilməyən özünə əriştə kəsir bir sözü var, atalar sözü var. Biz tələb eləyirik ki, yaxşı oxuyun, düz oxuyun. Oxuya bilirsən, oxu, oxumursan, get gəlmə, adamın, mən vaxtımı alma. Bəli, bir müəllimin özünə sual verirlər ki, ay müəllim, bir dənə də sən oxu, biz qulaq saq, görsən nə tər oxuyursan. Bəli, Cavaşir müəllim, düz deyirsən, Nami qardaşım, çox sağ ol, çox təşəkkür edirəm. Sənin bu gördüyün işlərə görə, sən tərif olmasın, bu həqiqətdir. Sən bu gördüyün işlər hamısı göz qabağında, təşkilatçıların oğulsan. Məsəl üçün, mən istərəm ki, sən bundan da başqa-başqa işləri, təşkili işlərə sən... İnşallah yeni söz ondan digər qardaş iki kanalda da layihələrim var. Ümumiyyətlə... İnşallah, o... Allahın kömək, bir ENF Production bütün kanallarda inşallah Allahın köməklə. Ondan əlavə, ondan əlavə, bu sahəsinin... Təşkili işlərini yaxşı bilir. Mənim siyasətdə nə işim var? Bəli, mən aşığam. Təşkilatlı işlərlə, administrativ işlərlə. Yaxşı başarırsan. Allah işləri uğurlu eləsin inşallah. Tamaşaçılarımı salam edirəm. Musiqiçilər sağ olun. Kameramanlar sağ olsun. Orada bizim rejissorumuz var, Zabir qardaş. Ondan sonra bizimlə redaktorumuz var, Kamran qardaşım. Hamısına uğurlar. Bizi dinləyən, bizi seyrəyən dəyərli tamaşaçılarımıza uğurlar diləyirəm. Ömürləri, günləri şən olsun. Namiq müəllim dedi, biz inşallah bu işlər götürülür, bu yavaş-yavaş yaxşılığa gedirik. Bəli. Bir nastrenimiz olsun, bir qəşəng inşallah könlümüz durulsun və mən də oxudum və Cavanşir qardaşımı da sınadım. Gözəl. Bəli, Seycah. Seycahdan şora, Cinalahdan gördüm, gəlir qardaşım. Maşallah, motoru çəkir. Hə, inşallah. Hə, Allah kömək olsun. Hamımıza gözəl günlər arzulayın. Mən hər kəni çox istəyirəm, Sabir müəllim. Siz indi bizdə yaşda hamımızda böyüksünüz. Amma Cavanşir müəllim o qədər intelligent, o qədər mədəni, o qədər gözəl bir insandır ki, hər zaman böyük kiçik yeri bir adamdır. Ona görə mən çox istəyirəm. Təbii ki, Sabir Əliyə bir məktəbdir. Siz də həmişə. Mən görürəm ki, indiki o bizim o gənclər var. Onlar bir hiss olmasa, bax buradakı bir baxın, örnək götürün. Görürsünüz, nəsə bir şey deyir ki, buyur Sabir müəllim. Sabir müəllim Allah rəhmət eləsin. Temir əmi o vaxtı deyir ki, Temir əmi danışsın. Niyə? Bu ondan irəli gəlir ki, yəni belə yoxsa indikilər var dünən çıxıb birdən deyir ki, özür iki dənə mahnısı internetlə nə biləm tutub mahnısı birdən deyir ki, pulan kəs kimdir? Ayıb olsun sizə. Bir böyük kiçik yer bilmək lazımdır. Çox bizə necə? Dünənki uşaq var, saz öyrənirlər. Mən çıxartmışam onları. Çox nefrətlər, oxuyanlar var. Hə bir də görürəm follow-dan çıxır, nə biləm. O Dədə Şəmşirin bir şeiri var. Allah rəhmət eləsin Dədə Şəmşirə. Elə bil ustad bir 50 il bundan qabaq yazıb və deyir ki, namərd sənin qulluğunda qul olar, həmişə deyirəm. Bu şeir məni rahatladır da bunu deyəndə. Namərd sənin qulluğunda qul olar, öz işi düzəlib bitənə kimi. İrişə-irişə üzünə gülər, əli bir tərəfə yetənə kimi. Əli bir tərəfə yetdi, tanımaz səni. Dostunu tanımaz, nadan sərsəri. Nadan nə bilir, dost nə deməkdir? Dostunu tanımaz, nadan sərsəri. Bu ellər sözüdür, nə vaxtdan bəri. Qoy sellər aparsın, bax, qoy sellər aparsın nanəzifləri, bax dalınca gözdən itənə kimi, bax, birdən geri qaydar. Şəmşir gərək, mərd ocağın qalasın, hər kəs çəkər öz dilinin balasın. Qoy səni şirisin, şirpar salasın, türkü kölgəsində yatana kimi. Allah Dədə Şəmşir rəhmət eləsin, onun oğlu bizim... Dəyərli el axsaqqalı, gözəl insan, Qəmbər Şəmşiroğlu. Qəmbər müəllim, Allah can sağlığı versin və onların balalarına, nəvələrinə, nəticələrinə Allah can sağlığı versin. Dostlar, musiqçilər, salamlayıram sizləri. Afiq qardaşım, Anar, Sadiq Masallı və yenə bir Anar. Anar, səs rejissorumuz deyil üçün. Murad, səs rejissorumuz, rejissor, kameramanlar, hər birinizi salamlayıram dostlar. Bu görürsünüz, mən istəyirəm ki, hər şey yaxşı olsun. Ya olmasın, ya da olursa yaxşı olsun. Bugün bizim bir Qərbi Azərbaycandan bir gözəl bir axsaqqalımız var. Həqi mənada, gözəl axsaqqaldır.
nurlu bir kişidir, belə yaxşı bir kişidir da, yani kişi fərq etmir. İstir 70 yaş olsun, 20 yaş olsun, şahsi malum 15 yaşında taxtası. Kişi gərək, kişi ola da. O gözəl bir kişidir, 78 yaşı var, Səməd müəllim. Səməd müəllimin bugün ad günüdür, onu təbrik edirəm. Oğlu Aslanın adından, bütün ailə üzvlərinin adından, Qərbi Azərbaycandan da Allah can sağlığı versin o kişiyə, dəyərli bir kişidir. Xətrini çox istəyirəm. Allah onları o ailənin üstünə nəsib etməsin, Allah can sağlığı versin. Hə, Naxçıvandan bizim çox verişimizə baxan insanlar var, gözəl insanlar var. Ən əxsus da Ordubaddandır. Ordubaddandır, oğlu təzə hərbi xidmətdən gəlib. Allah bütün əskərlərimizi tezliklə öz ailələrinin içində dönsün inşallah. Bəhlul müəllim, Bəhlul şahələliksə baxır, sizləri də salamlayır. Naxçıvanın, Ordubadın əhəlli kəndindən də əhəlli. Əhəlli kəndi var. Yəqin ki, siz daha yaxşı bilərsiniz, Zamancı müəllim. Oğlu Dağlar əskərlikdən təzə dönüb, Bəhanadan dönüb də, Allah ona can sağlığı versin. Dağlar, hə, dağlara gedək. Bəli, gözəl bir dağlar. Allah can sağlığı versin. Tov Azərbaycanı, Naxçıvanı, Gəncə Basarı, bütün Canıb sonrasını, hər yeri, bütün dünya Azərbaycanlarını salamlayırıq. Allah sizlərə can sağlığı versin. Şəmkirdən də insanlar var ki, bizləri izləyir. Bir nənənin ad günü idi, amma məndən xahiş elədi, amma adı yaza bilmədim bəyək. Yəqin ki, baxır, onu da ad günü təbrik edirəm, öz də müəllimədir. Allah hər kəsə can sağlığı versin. Dostlar, bugün sənin ulduzun 10 yarışmamızın, sənin ulduzun 10 yarışmamızın, sakitçilə biraz rəayət edilən qıraqda. Sənin ulduzun 10 yarışmamızın bugün düel həftəsidir. Artıq finala az qalıb, çox az qalıb. Görək kimlər bu yarışmada qalib olacaq. Sənin ulduzun yarışmamız bitər-bitməz. İnşallah sənin ulduzun 11 yarışmamıza başlayacaq. Efir boyu gedir 828-94-92 prodüserin nümrəsidir. Və mənim öz nümrəm gedir efir boyu da gəlsin. Aşıq Namiqlə əlaqə efir boyu gedir. 050-733-343 WhatsApp vasitəsilə ifanızı atın, dinləyim. Əgər ifanızı bəyənsəm, mən sizi dərhal dəvət edəcəm. Əskər yanıma. Çön belə. Nə tərsən? Ələmdar babanı da salamlayırıq. Gözəl Ələmdar baba mənə... Mənə yazdığı şeiri bilsən Ələmdar babanı. Yoxsa yadından çıxır. Yadından çıxıb, niyə? Balıq yağışda. Ələmdar babanı da salamlayırıq. Sənə qucaqda olsa salamlar göndərib. Buyur tamaşaçıları salamla. İlk öncə hər kəs salamlayıram, sizlər salamlayıram. Müəllim, sizə təşəkkürümü bildirirəm ki, bizim kimi gənclərə dəstək olursunuz. Sağ olun, varım. Sən burada keç ora. Sən həmişə burada dur. Çünki niyə? Çünki sən belə geyibmişsən, ona görə sən burada keç ora, əyləş orada. Yaraşıqdır, bəli. Ona görə sən orada əyləş. Bugün düeldə kimlərdir? Redaktorumuz bugün düeldə kimlərdir? Hə. Bugünün düelçiləri kimlərdir? Onu mən sizə deyəcəm. Amma istərdim ki, elə həftəmizin lideri olan Ələmdarı dinləyək, Ələmdarı. Ələmdardan başlayaq. Sonra digəri olan hansı ki, reklamların vaxtıdır. Reklam elədir da, reklam gəlirsə onun qarşısını kəsmək mümkündür. Reklamlar, reklamlardan sonra mən düeldə kimlərdir, səs faizləri nəcirdir, mən onları sizlərə deyəcəm. Reklamlar. Sevinç bəxş edir. Əziz xanımlar, Nurlan Xalış şirkəti sizə xalçaların, yorğan döşək, matrasların, pərdələrin yuyulub, qurudulub, ətirlənib, paket edilib təhvil verilməsini təqdim edir. Bundan əlavə olaraq yumşaq mebellərin stol üstünün yerində yuyulması da mövcuddur. Ən əsası bütün bu xidmətlər ilin 4 fəsli fəaliyyət göstərir və ünvandan götürülüb təhvil verilmə ödənişsizdir.
Qısa bir şəkildə bir neçə sualları cavablandırmaq istəyirəm. Sual verirsiniz ki, saç simulyasiyasından kimlər yararlana bilər? Müxtəlif dərman preparatları istifadə edib sonuç almayanlar, saç əkdirmək istəyib yetərli sayda donoru olmayanlar və yaxud da saç əkdirib məmnun olmayanlar saç simulyasiyasından yararlana bilər. Ən əsas da əkimdən sonra geriyə qalan fut və fue izlərinin qapanması saç simulyasiyası ilə mümkündür. Saç simulyasiyası qansız və elə bir ciddi ağrısı olmayan prosedurdur. Bir neçə saat içərisində yerinə yetirilir. Təkrar 10-15 gün sonrasında da bir korreksiya gərəkir. Ondan sonra rahat istifadə imkanı yaradır. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Gədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zolaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kotejlər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Dostlar, reklamlardan qayıtdıq. Bugün Sənin Ulduzun yarışmamız efirdədir. Tamaşaçıları bir daha salamlayıram. Bax, bu yanımdakı bizim bu gənc, bu gələcəyin əskəri mənim Kökrə Saz Evimin üzüdür. Siz də Kökrə Saz Evinin üzvü olmaq istəyirsə, efir boyu əlaqə nömrələrimiz gedir. Gəlin Dostluq kinoteatrının yanına. Orada sazların satışı və təmiri də var. 7 yaşdan 70 yaşacaq. Biz siz necədir? Kezin əfəndim, mən dedim, o Vüqar Əhməd bir dəvə salamlayıram. Dostumuz bizim verişdə deyir ki, Böyük Britaniyada mı, harada mı, bir xanım 90 yaşında mı, 80 yaşında mı universiteti bitirib təhsil alıb. 90 yaşında diplomu alıb. Həm diplomu alıb, bu nə edəcək? Dedim, bu diplomu alıb nə edəcək? Dedi, qəbrin üstə qoyacaq. Biraz sözdə bir məna var. Amma 90 yaşında, 80 yaşında, 70 yaşında, 50 yaşında, 40 yaşında sənət öyrənsə, bir sənət, musiqidən söhbət gedir. Onu, yəni 2 gündə, 3 gündə olsa biraz ömrü uzanar, zövq ala bilər. Yoxsa sən diplom alacaq, 90 yaşında səni kim işə götürən? Düz demirəm. Həm işə görürsünüz, cavan kadrlar təyin edirlər dövlətdə hər yerdə. Siz də Kökrə Saz Evinin üzvü olmaq istəyirsə, 733-343 nümrəmdən öyrənə bilərsiniz. Efir boyu əlaqə nümrələrimiz gedir. Və Sənin Ulduzun yarışmamızın iştirakçısı olmaq istəyirsə, yenə efir boyu əlaqə nümrələri gedir. Xalça yumadan deyim, Nurlan Xalça yuma dostumuzdur. Siz də borçalı balasıdır, siz də xalçalarınızı, kiri xalçalarınız varsa zəhv vura bilərsiniz, aparıb dərhal yuyub, gətirib sizə təhvil verəcəklər. Özdə yay indirimi var. Nəinki xalçalar, hansı ki palaz, paltar, nə bilim, nə deyirlər o, divan, pərdə. İndi təbii ki, xanımlar bunu daha yaxşı bilər. Xanım işi görmədiyim üçün bu işlərdən mən uzaqam. O baxımdan müraciət edə bilərsiniz. Efir boyu 012-511-53-75 və 050-077-721-01-00 nümrəsinə zəhv vura bilərsiniz. Aşıq Ələmdar, aldı görək telli sazı, mənim tələbəmdir. Baxın, görün necə ifa edir. Buyur. Yine kumbos
Təşəkkürüm bildirirəm, var ol, əlamlar. Gözəl oxudu məncə. Həm əlamlar Qərb zonasının havalarını gözəl oxuyur Sabir müəllim, həm də Şirvan mahallarını oxuyur. Özü də əsgər formasında gəlib mənim və sizlərin Azərbaycan xalqının bilinəm ki, bu ifa ilə, bu görünüşlə sevgisini qazanır bir mənalı olaraq. Bəli, sənin tələbindir, sənə layiqdir, layiq olacaq inşallah və bu verilişin də yetirməsidir. Allah qoysa, adlı sanını bir balacaq. Mən elə bildim, bu Qərb zonasındandır. Mən soruşdum, haradansan, dedi, biz Muğan zonasındanıq. Bəli. Maşallah olsun, həvəsə bax. Sən bunda ədəbə, qabiliyyətə bax, şeiri necə bilir, sazı necə bilir, o da sizin əlbəttə ki, sayəniz nəticəsində. Bəli. Eşq olsun, uğurlar gözəl balamıza. Baba Ələmdarı da salamlayırıq, şair Ələmdar. Şair Ələmdar mənə bir gözəl şeir yazıb. Ay aşıq, xoş ovqatdan. Burada sizdə var. Var ama tələbələrimə verərəm oxusunlar. Mən yazılan şeyləri isə özüm sağ olsun, var olsun. Salam verir. Allah qorusun səni oğul. Allah səni qorusun. Sən istedadlı oğulsan, istedadlı nəvəsən. Sən istedadlı gələcəksən. İnşallah. Uğurlar, uğurlar. Amma Nəzir. Nəzir gəlsin, Nəzir. Nəzirdir o, Nəzir. Gəl Nəzir, gəl bura. Gəl. Kameranın qarşısından keçmə ay yekə. Bu da mənim bir yekəm. Necə sən, Nəzir? Yaxşı əməm, sizsiniz. Danış, Bakı ləhcəsindən danış. Hər vaxt olsa, Namik müəllim. Burada Ələşan Musiflərimi, musiqi səhəmsi salamlayıram. Mən Azərbaycan xalqına dəstək gözləm və yaşadığım Türkan kəndindən SMS gözləm. Gəlsin də, adı gəlsin. Nəzirin adı gəlsin. Ay, Günel xanım. Nəzir. Ama Nəzir, sənin adına mən nə deyidim qabasa? Nəzir. Nəzirin deyirdi. Ama benim adım Nəzirdir, Nəzir. Mən ama el əsəbləşib ki, anosta yığılarım ona. İndi mən aslında Zabirin səhvi deyil, mənim səhvimdir. Da demişəm belə, bu da gah sənanı yığır, gah məni yığır ki, Türkan kəndinə salamlar olsun. Zabir, səs faizindən deyə bilərsən mənə, zəhmət olmasa. Beləliklə, tam deyil, 60% ilə sən öndəsən, 60% səs çoxluğu ilə sən öndəsən. 30% 25% ilə Sevdə Kəlbəcərli. Bizim Kamran niyə? Kamran gözəl oxuyandı. Niyə Kamranın səsi azdır? Mənə çox maraqlıdır. Və digər iştirakçımız var. O da həmişə olduğu kimi gecikir. Onu ulduz həyatı yaşayır. İndi onu mən gələndə ulduzunu söndürəcəm. Arzu Ümütlü. Burada bu boyda sənətkarlar gəlir. Bu kişi həmişə verişi gecikib gəlir. O da mənim heç xoşum gəlmir. Biri var ki, bir dəfə olar, iki dəfə olar. Bu ki, nə bilmək, Allah ona görə deyir, dəvə qanat vermirik. Vaxtında gəlmək lazımdır, oxumaq lazımdır. Bir hasmağını yox etsən, neyin etsən. Buyur, Nəzir. Təs istədin? Adlar səksən yoxsa yox? Buyur, Əzim, buyur. Əziz dostlar, sizin də gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, hasa bir aləti gözəl bacarırsa, 050-733-3343 nümrəmizlə əlaqə saxlayın. Və prodüserlə əlaqə saxlayın. WhatsApp vasitəsilə sadəcə ifanızı atın, biz dinləyəcəyik. Əgər gözəl istedadınız varsa, gözəl şey deyilsə, qarmon, kitara, klarnet, saz, qoşanağara, qara zurna, tar, kaman, yəni belə skripka, oxumaq, aşıq, bədii qirayət. Əsas odur ki, nəyi bacarırsa peşəkar olun, dad yarımçıq əlinin. Buyursun, Nəzir.
Təşəkkür, təşəkkür Nəzir Məmmədov. Türkanlı balası, gözəl bir ifaydı. Atam Aşıq Fərhad yazıb sizləri salamlayır. Deyir, ay oğlum, niyə əsəbizən? Deyir, səbir ol. Bəli, Bəhman Vətən oğlu da deyir ki, əlində qılıncın olsa, dayanəndə səbirin olsun. Sözə bax, sözlərində sərhəd saxla, dinəndə səbirin olsun. Çək cilovu köhlənini havalanar, atar səni usuruma. Tərəqqinin köhlənlə minəndə səbrin olsun. Qoza dünya gör götürdü, talihindən küsməsən. Dağlara bax, gah diskindi, gah dumandı, gah da çən. Bir namərdin, bir nadanın, bir nakəsin əlindən uzağına su səpilsə, sönəndə səbrin olsun. Sən kişisən, uşaq kimi dızıldayı bağlama. Nə də məkəs, milçək kimi vızıldayı bağlama. Hə, mərdanə yol. Nalə çəkib sızıldayı bağlaba. Kür talihin üzü sənlə dönəndə səbrin olsun. Bəhman, vətən oğlu, iftidası oddur, sudur dünyanın. Bəhman, iftidası oddur, sudur dünyanın. Əyil ana torpağı öp. Sonu budur dünyanın. Alçalmaq da, ucalmaq da, qanudur dünyanın. Bəxtin quşu göydən yerə inəndə Səbir gözəl şeydir. Allah hər birimizə səbir versin. Allahın nisadı varsa ondan biri də nədir? Səbirdir. Və kim səbirlidir həyatda, əziz dostum? Kim səbir eləyir, kim dözümlüdür? İnanın, həyatda o odur. Bəli. Sadəcə olaraq hər kəsin kaprizi olur, əsəbi olur. Amma yenə də gərək, səbir həm də Allahın bir adıdır, səbir. Səbirli olan işi inşallah uğurlu olar Allah qoysa. İçinin piltəsi ərdər şamı, saxlasa qabığı saxlar badamı. Qanmazlar bir günə salır adamı, 50-cə yaşı da haqlamaq olmaz. Razim gərimli deyil də. Amma yenə səbir, səbir. Kimə söz verək? Səs faizləri gəlsin ekrana baxaq. Reklamları deyək yaxşı, onda reklamlardan sonra deyərəm. Reklamlar. Sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Çatım qıçayaz məqamı Ölkənin görkəmli sənətkarlarının münsib kürsüsündə əyləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzu edirəm oğlum. Bunlar ulduzdur, Namiq müəllim. Yaxşı ifa edərin. Sizə təşəkkürümü bildirirəm. Aşıq Namiq Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 050-733-3343, 055-210-4005 nümrəsi ilə əlaqə saxlayın. Hələ də Hədəf Xalça Yuma Mərkəzinə müraciət eləməmisiniz? Biz Hədəf Xalça Yuma Mərkəzi olaraq həftənin 7 gün 24 saat xidmətinizdəyik. Əziz xanımlar, qol çırmayıb xalça palaz yumaq üçün özünüzü yormayın. Qışdan bəri üstü toz basmış, çirklənmiş xalça palazları bizə etibar edin. Qəşəncə yuyub özünüzə qaytaraq. Bu sahədə yüksək təcrübəmiz var. 3 ildir ki, evlərdə, ofislərdə yumuşaq dəstlərin kimyəvi təmizlənməsini, xalça palazların antibakterial yuyucu vasitələrlə yuyulmasını təmin edirik.
Düşünmeye ihtiyacı yoktu. Galak galak alça palaz yumak için bir kurşun adama ihtiyacınız olacak. Odur ki hedefi seçin. Yuyak, kurudak, etirliyek, paketliye evinize getirek. Bizi seçtiğiniz için teşekkür ederiz. Hedefimiz temizliktir. Ele indi zengin anındaca yanınızdayak. 077-055-050 ile 655-80 yığın. Dostlar, hədəf xalça yuma bizim dostumuzdur, yeni qoşulub. Burada ancaq dostların obyektləri, hansısa bir müəssisələri, nə bilim, xalça yuma şirkəti mi deyim, restoran mı deyim, ancaq dostlar. Bu veriş ancaq dostlar içində. Reklam baxımından söhbət gedir, ha. Siz də hədəf xalça yuma üst tuta bilərsiniz 077 ilə və 055 ilə, 050 ilə 660, de qulağıma, uzaqdan... 655-80 nümrəsində zəhvura bilərsiniz. Emin qardaşımız, Fuad qardaşımız sizlə danışacaq və evinizdəki o çirili xalçaları, nə bilim, gəbələri, xalça ilə gəbədir da. Hansı ki, pərdələri, oturacaq stollardır, nə bilim, nədir, hansı ki var. Deyək görüm, Zabir, redaktorum, nəyi təmizləməlidirlər? Təmizliyi bəli onlara etibar etməlidir. Redaktor olaraqdan kömək elə mənə. Çünki bu işləri mən yaxşı bilmirəm, əzizim. Efir boya əlaqə nümrələri gedir, müraciət edə bilərsiniz dostlar. Sən nədən danışın? Turşudan. Gədəbəyin, cənnət Gədəbəyimizin Turşudan. Bəhbə, çox gözəl bir məkandır, tam sən mi deyirəm. Altı bazara salaq gərək edək dostlar. Artıq ucu bilirsiniz ki, gələn həftədən icazə var. İnşallah. Allah... Cənab Prezidentimizə can sağlığı versin, Allah bizim dövlətimizi qorusun. Onlar görürsünüz, bizim millətimizi qorurlar. Sözün əsli mənasında üzü axıqdıq. Sözün əsli mənasında bu çətin sınaq. Yadınıza gəlir, burada yarışma gedəndə Cənab Prezident danışdı, verişin dinlədi orada. Hansı ki, amma şükürlər olsun Allah'a ki, ölkələr var ki, məsəlisin orada nə bilməyib, minlərlə adamlar ölüb, insanlar ölüb. Amma biz şükürlər olsun Allah'a, qabaqlayıcı tədbirlərlə bunun Uzaq çıxdıq, düzdür. Musiqçilərin biraz vəziyyəti yaxşı deyil, amma inşallah o da düzələr Allahın köməkliyinə. Bir xanım var, deyir ki, Namıq müəllim, bugün mənim dad günümdür, Röyə xanım. İnstagramda yazıb, onun dad gününü təbrik edirəm. Və akışın şəkili, ailəlikcə deyir, sən gözü oyayım, ailəlikcə oturur sizə baxıram. Mən ona dedim ki, sən gəl mənim yenə Bakıya dərsimi öyrən, sənə həftədə bir dəfə çıxardacağım efirə, amma şəkil əksəsindən danışmasan, səni yola salacağım Şəkiyə. Akışın şəkili, sən gözü oyayım, deyir, mən də sən gözü oyayım. Təşəkkürümü bildirirəm. Səs faizləri gəlsin ekrana, Zabir, dinləyək görək, dəyişiklik var mı, nə türdür? Nə gec gəldi, elə bir ki, yolda nəsə probka var, tıxac var. Ködəmirə qalmışdınız. Belədir, səs faizləri deyil, uzaqdan da görə bilmirəm. Nəzir, sən təbrik edirəm, 60% ilə öndəsən, əzizim. Sevdə 25%. Arzu ümid 10%. Kamran 5%, heyf. Kamran kimi oxuyan niyə səs faizi azdır? İndi mən istərdim ki, vaxt itirmədən bu qulağımız yaxşı bir səz etsin. Şəkərov, Şəkərovu dinləyək, Kamran. Kamran, gəl görəm, əziz dostum. Sosial şəbəkələrdə də çox aktivsən, maşallah olsun. Siyavuş dostu da sənə dəstək olur. Siyavuş çox ədəbli bir oğlandır, tam sən mi deyirəm. İnan Allaha, o hər bir şeydə öz fikrini bildirir. Siz ona 2-3 dəfə çağırmışsınız bura, inanın. Həmişə sizə sağ ol deyir və təşəkkürün bildirir. Çünki ədəbli oğlandır. Bəli, yaxşılır. Toy mağını soxuyur, aşıq mağını soxuyur. Repertuarı çox genişdir, çox genişdir. Yəni, yaxşılığı itirmir. Siyavuş Quluzadə. Quluzadə, İmişli balası. Kamranın xalası oğlu. Şirin oxuyurlar. Bilmirəm, o şəkər Siyavuş da hər zaman mənə dəstəkdir. Allah razı olsun Siyavuş qardaşımla. İndi görəm ki, xala oğlunuzu bir gün çağıracaq, deyəcək. İnşallah. Səbəb o şəkər zavodu var orada. Bəli, onun şirinliyindəndir. Bəli, bəli. O şirinliyi varsa. Eşq olsun sizə, Allah korusun. Azərbaycan xalqımızı salamlayıram ilk öncə.
Azərbaycanlılarımızı salamlayıram. Qeyd edeyim ki, bizi Cənubi Azərbaycandan Təbrizdən Əkbər bəy də izləyir. Bəli, müsiflərimizi də salamlayır, sizi də salamlayır. Əkbər bəy, Təbrizdən salamlayır sizləri. Hər birindən, bütün xalqımızdan SMS gözləyirəm, dəstək gözləyirəm. Birinci növbədə, bəli, Darinkadan, Çoroğlu firmasından dəstək gözləyirəm və emişlilərimizdə dəyərli insanlar var ki, kəndimizin axsaqqalları, Naib müəllimlə, Əsabil müəllimlə, bir neçə insanlar var ki, onlardan da dəstək gözləyirəm, onları da salamlayıram. İnsanlar zəhvudurlar ki, mənə, mən hansı ki, Kamranla çox toylarda olmuşam, bir çox insanlar zəhvurdu ki, mənə, dedim, o Kamran illərini oxuyanıymış, mən nəcəb Kamranla erkənliklərində məclislərdə düşməmişəm, amma şükürlər olsun Allah ki, burada bir gözəl bir səsi tanıdıq və İnşallah çox şad olduq. Allah'ın çox SMS-lə çox səs faizi çox daladı. Çox. Yəni oxuyandan sonra sadə dəstək olar. İnşallah imişlilərdən dəstək gözləyirəm. İmişlilər məni izləyirlərsə hərəsinə bir səs göndərsələr, yəni hər adama bir səs. Mən burada qalib ola bilərəm. Qalibliyə yəni, layiqsən. Yəni elə insanlar var ki, yəni, həqiqətən sənin ulduzun 10 rəqəbi qəşəkdir. Qəşəkdə 0-10. Bəli. Yəni onu da bildirim ki, yəni Bakıda bina tikdirənlərin 90% yəni imişlilərdir. Onların pul saymağı mən başı qarşı. Onlardan dəstək gözləyirəm. Ümid edirəm onlara ki, bugünkü gündə dəstək olmaq lazımdır. Sənətimə müəyyən qədər qiymət vermək lazımdır. Həm də sən gərək qarşına şəkərə yox imişli yazardın ki, bilsinlər. Həm də Kamran, musiqiçi dostlarından səsdə. İnanın, musiqiçilər həmişə həssas olurlar öz müğənnilərinə qarşı. Buradan bir daha musiqiçilər, imişlilərə və musiqiçiləri salamlayaq. Sənə dəstək olsunlar. Niyə bunu deyirik biz? Çünki heyfsən, getməyəsən. Burada qalmağın bizə də sərf edir. Bəli, bəli. Yəni bir səs eşidək, tamaşaçı da bir səs eşitsin. Ona görə deyirik bunu. Asaf Zeynalda olan qrup yoldaşlarım mənə dəstək edirlər. Başda yəni Xəqani qardaşım olmaqla hamısını salamlayıram, hamısından dəstək gözləyirəm. Oxuduğum 29 nömrəli məktəbdən, 3 saylı İmişlidə Şahı Məmmədov adına məktəbin müəllim kollektivindən dəstək gözləyirəm. Təşəkkür. Hopş, yəni hamıdan dəstək gözləyirəm. Dostlar var. İnşallah ki, qismət. İnşallah əzizim, inşallah. Dostlar var ki, Sabir müəllim, sizləri salamlayır, Cavanşir müəllim, sizləri salamlayır. İnstagramda şəkil paylaşdım. Düz Cavanşir müəllim həmişə gecikir, amma Sabir müəllim şəkil paylaşdı. Səkən də deyirəm, yox, bugün vaxtına gəlmişiz. Varis Rızaev yazır ki, Sabir müəllim Allah sənə sağlıq versin. Sənə Məhəmməd Düzyurt bizim dostumuzdur. Çox dəyərli. Ehtiram müğənni bizim yarışmamız iştirakçısı. Namiq bəy, sizləri salamlayıram, musiqiçiləri salamlayıram və arzu edirəm ki, Allah böyük sənətkarımıza sizlərə can sağlıq versin. Sağ ol Ehtiram, sən çox ədəbli bir oğlansan. İbrahim Mahmudov yazır, salamlayır. Hafiz Ağca Bədri sizləri salamlayır. Yeganə xanım salamlayır. Yusuf Sadə salam müəllim. Sizi gözəl müsifləri salamlayıram. Vusar Əkbərov və əla belə xoş sözlər yazıblar. Təşəkkürümü bildirəm. Namiq müəllim, mənə dəstək olan bir nəfər də var. Azərbaycan Qol Güləş Federasiyasının prezidenti, Armrestling Federasiyasının vitse prezidenti Cəsarət Əhmədov da mənə dəstəkləyir. Onun da xahiş edirəm, dəstəyini əsirgəməsin. İnşallah mənə dəstək olsunlar. Eşq olsun. Cəsarət müəllim, sizləri salamlayırıq. Allah sizin timsalınızda bizim dəyərli dostlarımız var. Firdosi Ümidov, mənim Qazaxlı el oğlu dostumuz. Bir çox insanlar var ki, idman sayəsində həqiqə dostlarımız, idmançı dostlarımız var. Gənclərimizi pis vərdişdən yəni uzaqlaşdırırlar da idmana sövq edirlər. Yəni sizdən çox xahiş edirəm ki, Cəsarət müəllim, siz SMS göndərin, adınız Cəsarətdir. Ko bizim Kamran qardaşımız da cəsarətli olsun. İnşallah. Buyur əzim, buyur.
Tanada çürücü. Re. Bəli. Oxumaqdır, bax sənət. Oxumaqdır, qəşəydir, sənətdir Kamran. Hər şey gözəl. Hər şey əla. Hələ maşallah. Sənin bundan sonra ustalığın artacaq. Bundan sonra da belə saxlayacağıq, kökəli belə və. Kökəlində oxuyamayacaq. Hə, yüngül olur. Səhnədə da indi biz səhnə adamıyıq, biraz ağır olur adam kök olanda. Sən bulaq üstə gəzəndə, sən bulaq üstə gələndə. Aysa ol, bu da indi olur, belə şey, bunlar şeylər olur, texnik olur, işlərdir. Xıbır, əsas Amma əsası odur ki, səs gözəl, o diksiya deyirlər, çənin möhkəm sözü düz deyirsən, sözün, vergülün, nöqtəsin düz qoyursan yerinə, ritmin gözəl, maşallah, boy buxun gözəl, qalıb ki, indi SMS yığasan, davamlı olasan efirdə. Dəyişik var səslərdən, nəsələ görək, Zabir mənim. Efirdə davamlı olasan, Səni biraz da çox seçsinlər. Gəlsin ekrana görə oxuyandan sonra Sabir müəllimin sözündən sonra bəlkə də bunun biraz hansı ki tamaşaçılar biraz dəstək olur. Həqiqə yaxşı, bir dən baxıram. Bilirsiniz, bişmiş oxumaqdır da. Bu səsin keyfiyyəti həmişə mən demişəm. 5% də artdı oxuyandan sonra Cavanşir müəllim. 10% oldu artıq. 10% 10% yox, 100% artmalıdır. Belə oxumağı, əvvələ bu oxumağı... Nədən danışırsan, Allah səni çətin oxumağı oxuyur. İkincisi bu, dilkəşi sən öz yerindən oxumursan. 2 ton, 3 ton zil oxuyursan, bunlar həmişə belə illərdən qadınlar oxuyubdur. Onların səsləri kişilərin səsinə nisbətən zildir diapazonlarına görə. Bəli. Ondan başqa,
söz oxumağın dalıca getmir, oxumaq sözün dalıca gedir. Ona görə yaxşı alınır. Bəli, təşəkkür edirəm. Oxumağı oxuya bilirsən, sözü deyə bilirsən, avazın da onun dalıca gedə bilir. Digər iştirakçıları da dinləyək, Cavanşir müəllim. Təşəkkür edirəm, təbrik edirəm. Var ol əzim. Rəhlə xanım salamlayır sizləri. Deyir ki, mən 50 səsimi göndərirəm Türkan kəndinə. İndidən deyir. Yaxşı Rəhlə xanım, göndərsən gör. Türkana sənə göndərirəm. Nəzirin. Nəzir. Ala Nəzir də, Nəzir. Nəzirə 50 səs göndərir Nəzirə. Və bizim hər zaman deyirəm ki, Allah dövlətimizi qorusun. Allah bizim həkimlərimizi, ən birinci əskərlərimizi və polislərimizi qorusun. Cənab Nazirimiz Vilayət Teyvəzov cənabları başda olmaqla bütün polislərimizi Allah qorusun. Bizim dövlət yol polislərini, ondan sonra bizim Gədəbəydə də dəyəri polislərimiz var, dəyəri insanlar var. Bizləri izləyirlər, var olsun, baxırlar. Bizim dəyəri dostumuz Təbriz, Təbriz dostumuz izləyir və sizləri salamlayır. Gədəbəyin Miskindir, Qala kəndindən, Qala kənddən. Oradan sizlərə salam söylüyor. Bütün polislərimizi... Eşq olsun Azərbaycan polisinə. Siz polislər olmasa, insanlar bəlkə deyərdim ki, də biraz üzr istəyirəm tamaşaçılardan bir-birinin ətini yer. Belə bir misal var. Həqiqi mənada polislər hər zaman bizim qoruyurlar. Var olsunlar. Polisi olmayan ölkə ölkə deyil ki. Bəli. Ölkənin mühafizə orqanları olmalıdır. Milli Təhlükəsizlik Naziri, Daxili İşlər Naziri. Polisi olmayan ölkə elə Afrika ölkələri kimi, Afrikada yaşayan adamlar kimi. O bir də görürsən ki, elə ölkələr var ki, maşın kim nətəsi, qarışqa kimi. Sevdə gəlsin, Sevdə Kəlbəcəri. Təşəkkürümü bildirirəm. Ah!
Bu ateşi, bu yangını yüreğimde çatıp gittin. Sen beni nefsine satıp gittin. Bir gereksiz eşya kimi hayatından at beni. Arzunu da dinleyelim dostlar. Sonra yekunda hele Darinka gelip, Darinka şikolatı. Darinka yine gelip. Gel, gel de geldi. Müslüman da darıf. Gel Arzu sen de gel. Gel Arzu sen de gel. Salam, hoş gördük. Nətəsən Arzu, nə var, nə yox? Yaxşı geyinmisən, deyəsən, günün axırınızı sıxışında ona görə. Yox, Allah eləməsin. Yox, burada da, verişdə. Bu arada təbrik edirəm, gözəl dizayn vermişsiniz səhniyə. Çox sağ ol, sağ ol. Bəyəndim. Görək təbrik. Sağ olun. Müslümlər heyətini salamlayıram, bütün mənə dinləyənləri salamlayıram. Bugün dərsi gözəl bir ifadır. Mən də fonoqramla gəlmişəm. Eyb yoxdur. Sən musiqisin belə ki, mən özüm, yəni özüm bütün hər şeyi ansambl özüm bəstələyirəm. Bu musiqi özümündür. Söz mənimdir. Musiqi Sabah Ağazərdənin deyilə sözləri də ona əsr eləmişəm. Qardaşım. Bura bax əzizim. Dinləyək. Kamera bax. Və səs faizlərini dinləyək. Bir dənə gözdən zəhmət olmasa. Səs faizləri görək nə cürdür? Dəyişikliklər varmı? Görək arzu ümütlü neçə faizdir? De mənə qulağıma zəhmət olmasa. 10% səsinlə. Hələ ki dallasan. Sonra Kamran 5% artdı, oldu 15%. Əziz dostlar, Kamrana dəstək olun, çünki Kamran sözün əsl mənasında yaxşı oxuyandır. Buyur, meydan sənindir. Təşəkkürümü bildirirəm. Və bizi dostlar, bir gözəl bir insan izləyir Gəncə şəhərlə. Firdovsi Xəlilov. Bu bilirsiniz kimdir? Ölməz şairimiz Alqayıt Göyçəlilə. Alqayıt müəllimin qardaşı, Alqayıt Tamada şair gözü. Yazıb ki, Namiq müəllim, sizin oturuşunuz və veriş aparmağınız bir ədəbdir, köklü bir sazdır. Bir köklü bir saza bənzədirəm. Və aşıq sənətinə böyük tövbələr verirsiniz və gözəl sənətkarlarımız Sabir müəllimi və Cəmaşı müəllimi salamlayıram. Ürək şəkil qoyub. Təşəkkürümü bildirəm, var olun. İndi isə reklamlar. Uzunu özün seç. Siz hələ də Hədəf Xalça Yuma Mərkəzinə müraciət eləməmisiniz? Biz Hədəf Xalça Yuma Mərkəzi olaraq həftənin 7 gün 24 saat xidmətinizdəyik. Əziz xanımlar, qol çırmayıb xalça palaz yumaq üçün özünüzü yormayın. Qışdan bəri üstü toz basmış, çirklənmiş xalça palazları bizə etibar edin. Qəşəncə yuyub özünüzə qaytaraq. Bu sahədə yüksək təcrübəmiz var. 3 ildir ki, evlərdə, ofislərdə yumuşaq dəstlərin kimyəvi təmizləməsini, xalça palazların antibakterial yuyucu vasitələrlə yuyulmasını təmin edirik. Düşünməyə ehtiyac yoxdur. Qalaq-qalaq xalça palazı yumaq üçün bir qurşun adama ehtiyacınız olacaq. Odur ki, hədəfi seçin. Yuyaq, qurudaq, ətirliyək, paketləyək, evinizə gətirək. Bizi seçdiyiniz üçün təşəkkür edirik. Hədəfimiz təmizlikdir. Elə indi zəng edin, anındaca yanınızdayıq. 077-055-050 ilə 655-80 yığın. Təşəkkürümü bildirirəm. Yeni qoşulan tamaşaçılara da salamlayıram. Əziz dostlar, Sənin Ulduzun 11 yarışmamızın seçimi gedir. Gözəl səsi olan müğənnilərimiz və musiqiçilərimiz, aşıqlarımız, bədii qiraətçilərimiz qoşula bilərsiniz. Efir boyu bizim əlaqə nömrələrimiz gedir. 057-733-3343 nömrəsindən əlaqə saxlayın. Və prodüserin nömrəsi də gedir, Sənan bəyin nömrəsi gedir. Gəlsin o da ekrana. Sadəcə bir dənə WhatsApp vasitəsilə ifanızı atın. Biz dərhal sizi, səsinizi bəyənsək. Bax, Kamran kimi oxuyanlar gəlsin, Kamran kimi. Və belə oxuyanlar gəlsin ki, biz də ona söz deyək. Narzun da öz yolu var, öz dəstək xətti var. Bu, başqa tamamilə bir yoldur. Hədəf xalça yuma, xalı yuma. Siz də efir boyu əlaqə nümrəsi gedir. Əgər evinizdə hasa bir xalçalar çirklənibsə, təmiz deyilsə, hədəf xalça yuma dərhal. Zəhv vurun. Bizim adımızdan zəhv vursa, sizə bab şey indirim edərlər. Belə. Təşəkkürümü bildirirəm. Hə, biri var idi, biri yox idi. Kim var idi? Kim var idi, kim yoxdur. Gədəbəy də gözəl bir turşudan danışam.
Surxay müəllimi salamlayıram. O turşunun rəhbəri Oktay müəllimi salamlayıram. Əlaqə nömrələr gəlsin. Xasay müəllim mənim dəyərli qardaşım Moskva şəhərində yaşayır. Salamlayır sizləri və Altay qardaşımı salamlayıram və onların ağsaqqal bir atası var. Nurlu bir insandır. Çox nurlu bir insandır. Allah can sağlığı versin. Ağsaqqal salamlayıram. Hər zaman efirdə izləyir bizi və baxır sözün əsl mənasında. Ümumilikdə bax bir gün efirdə olmanda Cavanşir mənim Sabir mənim. İnan Allah biz siz nə qədər insanlar zəhv vurur. Bax Allah. Mən keçən dəfə dedim. Novxan dənizə getmişəm. Təbii ki getməliyəm də icazə var. 2 metr ara məsafə saxlamaq münasibəti ilə. Yəni qayda qanuna riayət edir. Bir dostumuz var. Onun obyekti var. Orada oturmuşuq. Bir polis rəisi yaxınlaşdı mənə, mən avtomobildə idim, inan Allaha. Namiq müəllim, mən sizi o qədər çox istəyirəm, mənim atam sizi o qədər dərinlə çox istəyir, Nizami rayonunda çalışır, bir bölmənin rəisidir. O qədər ziyalı danışdı, o qədər gözəl danışdı, dedim Allah sizə can sağlığı versin və sizi kimi polislərimiz Allah qorusun. Deyir, hər zaman mən baxıram, görəm ki, sən nə qədər istedadları efirə çıxarırsan, nə qədər insanlara dəstək olursan, və o sizin verişə mənim atam hər gün izləyir. Bax, təbii ki, bir gün veriş efirdə olmanda nə qədər insanlar məzəhv olar ki, bu gün yoxdur. Və nəyə baxaq? Bir kanal var, orada gedir, milləti qırdırır bir-birinə bir veriliş var. O birisi bir kanalda bir veriliş var, orada yeməkdən danışır. Biri də, nə bilim, evlənmədən, boşanmadan danışır. Nədən danışsınlar? Biz ancaq sənətdən danışırıq. Belə, həftəmizin lider iştirakçısı kimdir? Dədə baləsi. Cənublu. Cənublu balası, Astaralı balası kim? Dədə kim? Danış da, bilə bil ki, danışmırsan. Bəli, Zamiq Abbas Cənublu. Oca bax, ora mən də salamlayıram sizləri. Necə sən, nə var, nə yox? Şükür Allaha, münsifləri salamlayıram. Bə deyirsən, sən limon yoxdur, orada yetişməyib. Amma mənim bir doktor var, bizim doktorumuz. Keçən dəfə mənə atası oradan Lənkəran çayı göndərdi. Limon göndərdi belə, qarğıdalı süt göndərdi. Sən gələndə niyə bir 2 dənə, 3 dənə limon gətirmişsən, təzqim qalxanda yiyin? İndi limon o vaxtıdır ki, qardaş payı ondan seçilmir də. Nə qədər? Qardaş payı seçilmir? Bəli, təbii ki, qardaş payı gözəl olmalıdır. Çünki hələ tamı yetişmir. Talış dilində salamla görüm tamaşaçıları. Danış da, talış dilində salamla. Təbii ki, salamlayıram hər kəsi. Talış dilində salamla. Onu bir 4 misralı bir muğamla bildirəm. De, yaxşı. Buyur. Limon birazdan yetişir. Tut yetişəndə gəl bizə, gəl bizə. Da çevir, də üzünə özə çevir. Təbii ki. Təbii ki. Buyur, Cənublu balası. Çıxışın göyə çıxışın toluşa zəvon. Çıxışın göyə çıxışın toluşa zəvon. Jibazım tacev sunem ömüt oluşa zəvan. Jibazım tacev sunet oluşa zəvan, oluşa zəvan. Quş bu da bəbəl bəli, quş bu da bəbəl bəli. Dəfə çiç bu tədə əvən qutə, çımı zəvəni oluşa zəvan. Nə gözəldir, nə şirindir talış dilim. Nə gözəldir, nə şirindir talış dilim. Elə bilin ki, təzə şandır talış dilim. Ay Namiq müəllim, qulaq as o bülbülə. Dostlar qonaq asın o bülbülə. Görün nə deyir, o bülbül görün nə deyir. O da deyir, mənim dilimdir, talış dilim. Görün nə deyir, o da deyir, mənim dilimdir. Toluş əzvan, talış dilim. Ya aman, aman, duyum inə. Çırımını kaçtı, düğümüne de çırımını kaçtı. Bez çiç bübedi, bıçımını kaçtı. Bez çiç bübedi, çırımını kaçtı. Ay çımı dilbe, can çımı dilbe. Nazi durumum ni, beti aşikim, meni peşmun meke. Can çımı dilbe, vay çımı dilbe.
yaşaya demirəm. Küsmə sevimli ceyran, mən sənsiz dözə bilmirəm. Üz bürüyüb qaçma məndən, sənsiz yaşaya bilmirəm. Sənsiz yaşaya bilmem, sənsiz yaşaya bilmem. Samik, bəlkə sən bu ifandan sonra, bəlkə bu ifandan sonra cənub pullar, mən biləm ki, bizim talış sonrası da belə deyərdim, yəni cənub sonrası. Sənə, onlarda məsələ maşallah olsun, həmişə. Olduq ki, burada da dəstək. Tərəf keçilik olur, bəli, bəli, təsib keçilik. Talış mağarısından sonra, talış dilini doğduğum mağarından sonra, mən biləm ki, bunu YouTube-a da yüklə, bəlkə sənə dəstək olarlar. Təbii ki, olur, Allah razı olsun, sizlərə təşəkkürümü edirəm. Əgər bir Qarabağ əhalisə mənə zəng eləyib, təşəkkürümü bildirir vətən oğlu mağarısı, bu şəraiti quran sizlərsiniz. Allah sizə də can sağlığı versin. Hər kəs dəstək olur. Dəstəklərini əsirgəməsinlər. Təşəkkür edirəm. Bəli, Astralı balası, gözəl oxuyursan. Sən Sabir müəllimdən oxudun, tarixə düşdün. Sən sahən gün gözəldir. Zaten bura gəlməyim üçün mən tarixə düşdüm. Sağ ol, sağ ol. Bəli. Salamlayırıq bir daha Astralıları, canlılarımızı. Sizlərə də bucaq salamlar var. Əsası odur ki, səmimi oğlansan, deyilən məsləhətə qulaq asırsan. Mərfət də çox tərbiyəli olar. Bəli, bəli, o böyük şərtdir müğənnilikdə. Sənətdə böyük şərtdir insanlarla ünsiyyət qurmaq. Belə dil tapmaq, bu böyük şərtdir sənət. Sənətin qəşəyidir, yaxşı da oxuyacaqsan inşallah. Hələ sənin də inşallah nə yaxşı var, Allah qoysa ustalığın artacaq. Bəli. Rami Qabbas Cənublu. Cənublu balası, Astaralı balası. Eşq olsun. Təşəkkür. Təşəkkür, buyur. Buyur, gedə bilərsən. Əziz dostlar, iştirakçıları dinlədiniz. Səsi gəlməyən iştirakçılar kimlərdir? Mən deyim. Həyəcan. Alim imişli, düelə düşmə təhlükəm var. Təhkim var dedin, düelə düşə bilərsən. Nadir Vəfalı, Rəşad Sultanov, Aşıq Ələmdar. Aşıq Ələmdar. Şahmar Ritim. Aysun. Bax, bunlar düelə düşmə təhlükəsi var. Hə, dostlar, bax, sabah bizdə musiqistlərimiz olmayacaqlar. Sabah bir ədəbi bir məclis, xan qızı Nətavan adına bir ədəbi bir məclis var. Rəna Mərzili, Ağdamın Mərzili kəndindəndir. Sabah ancaq xanımlar olacaq. Onların içində xalq artistləri də var, əməkdar artistləri də var, aşıq qızlar da var, şairələr də var. Xan qızı Nətavanın sabah bilmem neçə yaş tamam olursa onunla bağlı bir verilişdir. İnşallah sabah musiqistlərimiz evdən izləyər, amma sizlərə salamlayacaq. Həmiş olduğu kimi, çünki kim gəldi, gedər, dəsə sizsiz. Düzdür, musiqi olmayacaq, onların ifalarıyla, sözlərindən sabah bir veriş. Bir məzuniyyət verir. Bəli, belə bir veriş olacaq. Darinka, Darinka şikolatı hər zaman efirdə biz, təbii ki, sponsor deyil, amma dostumuzdur, qardaş məkanıdır, dost məkanıdır, gözəl bir şikolatlardan göndərir. Və biz də onları həmişə efirimizə reklam edirik, efir buyur, gedir. Emin müəllim gəlsin, Emin dostumuz. Buyur, Emin, xoş gəlmişsən. Karantinlə bağlı, pandemiyə ilə bağlı əl tutmuruq. Buyur. Hər vaxtınız xeyir olsun. Hər kəs salamlayıram. Bu qaydaları biz də kollektivə hər birimiz əyət edəcək. Buyurun, bundan danışın, əzizim. Buyurun, bundan danışın. Buyur. Namik müəllim. Qonşu kanalların bir üç aparatçısı mənə zəng eləyib ki, Namik müəllimin onsuz da dili şirindir. Konfet də versən, bal alır. O gündə deyir, verilişi dağıdırdır. Bəbizə niyə gətirmirsən? Yaqın Hacər Aşabı deyirsən, dostumuz. Mən o sizin o kurukda deyiləm, o qura aləmi qarışdırmayayım da, mən niyə deyil, adım deməyəcəm. Yəni, dostlarımızdır, var olsunlar, nə olar ki? Bizdə paxıllıq yoxdur, bizi niyə görə? Allah hər birinizin canı sağlar olsun. Bəzi, üzr istəyirəm, bir dənə fikrimi çatdırma sözdən sonra, sonra danışarsınız zəhmət olunursa. Bəzi Sabir müəllim dedi, bəzi kanallar, mən falan kanallarda çəkəm. Hamısı bizim, Türkiyə kimi bizim də bir 1000 kanalımız, 700 kanalımız yoxdur ki. Bir 10 kanal var, hamısı qardaş kanallardır. Buyur əzim, Darinkadan danış, nə yeniliklər var? Gətirmişsiniz şikolatdan bu. Artıq yeni 10 çeşiddə vafili, darinka, şokoladlar. Hamısı vafilidir?
Yox, yeni Mənim çeşitlər var ki, bəli, hələ artıqcı istehsalı yeni bıraxılıb. Növbəti dəfə inşallah onlardan sizə hər biriniz üçün gətirəcəyi nüş olsun. Təşəkkür edirəm. Eyni zamanda mən demişdim ki, bizim də bir sesimiz var burada. Hər birinizin, indi bunu açıq demişik, Kamran Şəkərovdur. Mənə dedilər ki, geridir. Çox amma bura çatanda ucu dedilər ki, faiz qalxıb. Biraz qalxıb, amma yenə geridir. Namik müəllim, Canfrella, Darenka, Delizia marka altında çalışan əməkdaşlar 3000 nəfərə yaxındır. Hər biri bu dəqiqə Kamranın dəstəklərini düzdür. Xalqımız bizim müəssisədən daha çox böyükdür. O nöqtəyə nəzərdən də biz deyə bilmərik ki, biz tam güclüyük, amma o ses faizləri gəlsin, baxaq görək dəyişiklik varmı, o bizim dostumuz da bir görsün, ya həmən o adını çəkdiyi böyük müəssisələr də bir baxsın. Kamran neçə faizlə? Neçə faiz? Hələ ki 15 faizdir dostum, getmə təhlükəsi var. Mən sizdən xahiş edirəm dostlar, ümumiyyətlə, nəinki qardaşımız dedi, ümumiyyətlə, gözəl sənəsi dostlar, hər kəs ona dəstək olsun. Ondan bağlı vurulmamak istedim. Biz dünən İmişlidən tanıyarsınız, bizim böyüklərimiz daha yaşlı, Vüqar Yusubov, Şakir Quliyev, yəni bir yerdəydi Elşad Qarayev, hər biriniz təbii ki, bir tanı. Mənə yəni, vuruladılar ki, onlar biz də, özümüz də belə bir sənətçi olaraq dəstək edirik Kamran Şəkərovu. Və eyni zamanda dediyim ki, mən Allah şahidi ki, yəni mən burada nəsə xətirinə yox, Kamranın istedadlı olması üçün deyirəm. Yəni bizim bir yer rayondan olduğumuz üçün yox, İmişli rayondan olduğumuz üçün yox. Yəni bu günləri bütün bölgələr, Azərbaycan nə boydadır ki, onu parçalayaq, balaca bir dövləti. Amma burada hər sahədə Cavanşir müəllim, Sabir müəllim, bunlar hər öz sözünü demiş, bizdə də İmişlidən Niyamətli Musayev deyirlər. Kamran biz son belə deyək də bir 30-40 ildən sonra o əvəzləməsə də elə bir bərabər gələcək. O nəslin davamçısı olacaq. Davamçısı olacaq. Mən tam əminəm mən. Mən dostum sənə bir söz deyim əziz qardaşım. Dostluq, qardaşlıq öz yerində. Bəli. Mən onu deyirəm amma bu bir SMS yarışmasıdır. Burada digər iştirakçılar da var. Mən heç kəsin haqqına girə bilmərəm. Şans verərəm haradasa bir dəfə, amma təbii ki, bilirsiniz ki, bu SMS yarışmasıdır. Burada yəni, baxmayaraq ki, bizim dostluğumuz, qardaşlığımız var və digər iştirakçılar elə başa düşməyin ki, Kamranın qohumu bura şikolat gətirir və yaxud da burada bu elə deyil, onu bilin. Tam səmmi deyirəm. SMS-i az, az olduğu halda yarışmanı tərk edəcək, siz bilin. Yəni, bu bilin ki, mən Namik Fərhadoğlu olaraqdan düzgünlüyümlə Qırmızı üzrə sözü deməyimlə bu pilləyə gəlib satmışam. Dünən danışanda onu da dedilər. Buyur. Nə yenilər var başqa bu əyləş kameran? Yeniliyimiz 7 çeşid artıq bazara buraxılıb yeni texnologiya altında. Harada yerləşirsin məkan? Buzovna Patandar qəsəbəsində. Yəni istənilən mağazalarda indi hələ artıq kütləvi olaraq paylanılmayıb yeni istehsal olduğu üçün. İnşallah belə deyək də bir 30 gün ərzində bütün market şəbəkələrində Darenkanın yeni seçdiklərini Darenka markası altında yəni əldə eləmək olar. 3 ədəd gətirmisiniz. Müsüllərlə sizin üçün düşünürsünüz. Yəni yeni reseptləndi də. Bunlara bax, texnologiya başqa. İndi mən sizdən xahiş edirəm, gələn dəfə gələndə 5 ədəd gətirin. Gələn dəfə gələndə 7 ədəd gətirim. Niyə? Niyə? Çünki birini texnika həyat, kameramanlar, rejissor, biri də bu musiqiçilər, bunlar bilirsiniz necədir? Bunlar həmişə şikolat yeyəndirlər də. Şikolat xoş deyirlər, bilirsiniz necədir? Bunlar həmişə olur ki, verişdə birdən elə olur ki, şirin çallar, ona görə həmişə gələk şirin yer. Hər sahədə görünən və görməyən tərəfdə əziyyət çəkən insanlar olur. Mən bunu başa düşürəm. O nöqtə nəzərdən növbəti verilişə inşallah böyük məmuniyyətlə. Hələ bax, Seyid var, Seyid, ona bax, Novxanlı balası. Siz nə deyir rəqəm deyirsiniz, biz onu ikiyə vurub gələcəyik. Seyid sənədir. Kezən də bək gəlir buradakı, Namiq müəllim, bəs nə olub, deyirəm, nə olub Seyid. Ara deyir, ondan belə, mən özüm də xətiri çox istəyirəm, indi mən xətiri çox istədiyim adamlarla sarılıyam. Ona bir dənə kədə deyir, bir sürə səndən çox verir şikala, sən niyə belə xəssisən? Deyirəm, Darinka yaqın ki, gələn dəbə gələn. Namiq müəllim, sağ olsun dövlətimiz bizə şərait yaradır ki, biz bunu istehsal edirik, bu bazara çıxardırıq, sabitliyimiz var. Və bizim təsisçimiz sağ olsun ki, mənə də idarəçiliyində bu şəraiti yaradır. Var olsun. Mən istənilən böyüklərimizə, qardaşlarımıza, kiməsə diqqət yetirə bilirik. Təşəkkürümü bildirəm. Darenka kollektivinə və rəhbərinə təşəkkür edirəm. Var ol əzizim, təşəkkürümü bildirəm. Əziz dostum, sən dəyəri bir insansan, dəyəri bir əslin, nəslin nümayəndəsən. Çünki mən sizin ailənizi tanıyıram. Yəni, axsaqqallarda salamlayıram, adlarını çəkmirəm, var olsunlar. Təşəkkürümü bildirəm. Var ol, yəqin ki, müsiflər də bu şikolata görə bir təşəkkürünü edər sizlər üçün. Bəli. Buyur əzizim, buyur.
soymamış, soymamış. Bəli. Bu Darinka. Darinka. Şokolad. İnanın ki, mən o dəfə dedim, elə bilirdim, haradasa xaricdən gəlir. Allah and olsun. Gördüm və çox sevindim. Həqiqətən, xaric bazarında, xaricdəki bütün bazarlarda məhsullarla yanaşı qoyulası və öz yerini tutan bir məhsuldur. Bəli. Hamısına salamlar göndəririk. Darinkanın bütün işçilərinə, rəhbərlik başda olmaqla, bütün Emir qardaşımız başda olmaqla. Emir qardaşıma bir də hamısına salamlar göndərib var olsunlar. Var olun. Mən hər zaman efirdə deyirəm ki, əziz dostlar, və efirdən kənarda deyirəm ki, Allah bizim prezidentimizə can sağlığı versin. Mən yenə deyirəm ki, dövlətdən bir manat olsun maaş almıram. Burada da production ki fəaliyyət göstərirəm. Amma biziz necədir? Bəzi, hansı ki, hər zaman deyirəm ki, Allah bizim dövlətimizi var eləsin. Bax, görürsünüz, büyük ki, bu sahibkarlar, bunlar iş görürlər. Həm orada, məsəl üçün, yüzlərlə insanlar, 400 adam iş, 4000 adam çalışır orada. 4000 insan əgər o Darinka şirkətində çalışırsa, oradan ailəsinə çörək aparırsa, Allah sizləri var eləsin. Və Allah bizim prezidentimizə can sağlığı versin ki, bax, mən Qədəbəyli olaraqdan, Qədəbəyliyəm. Biz cəbhənin vaxtında, cəbhədə bu xalq cəbhəsi. Olmayan xalq cəbhəsi. Onların vaxtında, hansı ki, biz Gəncə daha yaxındı və yaxud da bax ki, kartofu gətirib sata bilmirdik. Avtomatı dedilər təpəmizə, dedilər ki, ver bəri. Amma bugünkü gündə o yoxdur. Əgər sənin bacarığın varsa, qabiliyyətin varsa, əkin piçin yerləri veriblər, torpaqlar veriblər, ondan sonra nə bilim, dövlətçilik nə qədər pul ayırıblar kənd təsərrüfatına. Göt, məsəlçün, bir 10-15 dənə mal qoyun, al, saxla, nə bilim, o bilsin, yer, pambıq ək, kartov ək, dolan da, neyin əmədi sənə dövlət? Bundan artıq sənə neyin əmədilər? Sənin, hansı ki, bəzi ölkələr var, oradan biri çıxır da üzr istəyirəm, mən lotuyam, mən nə bilim, mən nəyəm, mən nə bilim, o bursayam, bu yoxdur. Bizim gözəl bir dövlətdə yaşayırıq, gözəl bir dövlətdə yaşayırıq. Ona görə də, dövlətimizin qədrini bilək. Allah bizim prezidentimizə, vitsi prezidentimizə, Mehriban xanıma can sağlığı versin və Lider TV-nin prezidentinə də Allah can sağlığı versin ki, bizlər üçün bu şəraiti yaradır. Allah bütün Allah dövlətimizi qorusun, ən birinci də əskərlərimizi qorusun. Çünki onlar bizim həmişə keşiyimizdə dururlar. Dostum Sabir Əliyev, bugünkü ifalar barəsində buyur. Fikrini bildirəcəm. Təxminən 5 dəqiqədən sonra stop deyəcəyik. Bəli, bəli. Bugünkü ifalar çox səliqəli oldu, qəşəng oldu. Sevda xanım da oxudu, fonoqram oxudu, amma canlı oxumağı fonoqramla mənə ləzzət elədi. Çünki səsinin axır mən tembirin ləzzəti, rəngin gördüm. Canlı oxusa daha yaxşı olar. Səliqəli oxudu Sevda xanım və Nəzir. Türkanlı balamız. Çox gözəl sənətkar olacaq o. Özü ədəbli bir oğlandır. Ədəbli oradan. Gəl bura Nəzir, gəlin mən. Və məsləhət görür Sabir əmsi, o qoşa şapalağı heç vaxt az eləməsin. O qoşa şapalaq nağarada çox olmalıdır, ifa vaxtı. Yaxşı, o xırdalıqlar eləyirlər. Təkin Nəziri. Nağaraçanlar xırdalıqlar eləyirlər, təbii var. Amma çalışır o qoşa şapalaq çox olsun. Bunun simasına bax, gülün simasına. Bəli, gözəl baladır. Toya, bayrama, gedən oğuldur. Allah onu var eləsin. Öz toyunu görək, natıq əmədə qulaq az. Natıq ritim qulaq az. Bəzi nağaraçanlar xırdalıq eləyir, ritimdən qalırlar və yaxud qaçırlar. 50 xal kimə gedir? 50 xal gedəcək. O biri Arzu qardaşım, sağ olsun. Onun da öz janrı var. Gözəl oxuyur. Və o bir iştirakçılarımız. Kim qaldı orada? Sevda, Nəziri dedi, Arzun dedi, Kamran. Kamran. Deməli, Kamranın səsində Darinka şokoladının dadı, İmişli Şəkər Zavodunun şirinliyi var. Özü də Ədəbərkanlı baladı, Ədəbərkanlı oğuldur. Mən istərdim, əlbəttə ki. İstərdim ki, niyə görə bunu çox istəyirəm? Bu adam burada olsa yaxşıdır, bəli. Və onun ifasını davamlı eşidək ki, onu qalsın. Mən səsimi göndərirəm. Gözəl imişli yolu var, təmiz yolu var. Əlbəttə ki, 120-dən yuxarı çıxmamaq şərti ilə getdi imişliyə. Təşəkkür. 50 xalq əsindən gəldi imişli balasına, Kamran imişliyə. Bəhrə Ələ xanım da 50 xalı göndərdi sənə. Nəzir, nəzir, nəzir. Savaşı məlum, buyurun. Nəzir, sən gözəl ifaçı olacaqsan. Nağara Abşeronda çox... Həmişə öndə olub, bəli. Özdə Şəqan kəndində bizim professor tədqiqatçısı Təvəkkür Şəqani var. Sonra Zamiq Əliyev var, Axan Abdullayev Allah rəhmət eləsin. Gözəl sənətkarla yetişdirən kəndi. Türkan kəndi. Bakın 32 kəndinə salamlar göndərək dostlar. Bu 32 kənddən xahiş eləyirik bizim bu Nəzir balamıza. Nəzir, qərdişim, nəzir. Ancaq Kamran
Şəkərli məni tərif edir hər dəfə oxuyan. Şəkərli. 50 xal Kamrana gedir. Bəli. Təşəkkür. Bəli. 50 xal gəldi ora. Bizim dəyərli müsiflərimizdən. Redaktorumuz nə qədər vaxtımız var? Hə, gələn həftənin mən deyilçilərini deyim. Çünki sonra səsləri stop deyəcəyim. Gələn həftə yox bu 5-ci günü. Cümə günü. Alim İmişli. Yaxına çək kameraman. Alim İmişli. Nadir Vəfalı, Rəşad Sultanov, Şahmar Şirvanlı Ritim və Aysın qızımız, o gənc. Balacan, bu bizim düeldədirlər. Bu iştirakçılar, bəli, bizim düeldədirlər. Həftəmizin lider iştirakçısı kimlərdir? Elçin Məmmədov, Hafiz Ağzəbədli. Bunlar da bizim həftəmizin liderlərdir. Səslərə stop deməyən vaxtıdır redaktorumuz. Səsləri stop. Səslər hesablanır. Mən iştirakçılardan və hər kəsdən xahiş edirəm. Gələrkən işte. Bunlar hamısı yekə kişidir. Uşaq deyir ki, heç bir kəsin valideyni, qohum əqrəbası kanala daxil olmasın. Efirdən deyirəm, olmaz. Bilirsiniz ki, bugün karantin dövrüdür. Bəyək bir neçə nəfərdə hansı ki, mühafizə xidmətinə tapşırdım ki, uzaqlaşdırsınlar. Olmaz. Gedin qıraqda oturun, haradasa özünüz bilərsiniz. Olmaz. Görürsünüz ki, mən 10 nəfərdən artıq kanala verişə adam çıxartmıram. Çünki olmaz. Biz qayda qanuna rəyət edilən bir insanlarıq. Tembi olub, bilirsiniz ki, Lider TV hazır kanaldır. Yəni, biraz Lider TV gələrkən, gedərkən hər kəs diqqətli olmalıdır. Bu kanal digər kanallar kimi şov kanalı deyil. Bu kanal dövlətçiliyə xidmət edilən bir kanaldır. Ona görə var olsun liderin rəhbərliyi, çox hörmətli Ədalət müəllim. Və bütün əməkdaşlar. Səslər stop dedik və hesablandı səslər, hə dostum? Gəlsin ekrana görək. Deməyim qulağıma zəhmət olmasın. Nəzir, 45% ilə öndəsən. Nəzir haradadır? Təbrik edirəm sən, Nəzir. Sevdə Kərbəzərli 20%. Kamran 25%. Kamran o deməkdir ki, əslində bir nəfər qalırdı, amma Kamranla Sevda biz şans veririk hər ikisinə. Bunlara şans veririk ki, bildim də, yəni, o 50 xal o qədər rol oynamır. Arzu Ümitli isə öz istəyinlə gedir. Arzu demir, ha, mən Arzun maddi baxımdan dəstəkçilər də çoxdur. Deyir ki, Namıq müəllim, mən istəyirəm ki, qonaq qismində gəlim ora, qonaq qismində. Yaxşı. Uğurlar arz edirəm, uğurlar arz edirəm. Gələn dəfə deyərsən, vaxtımız yoxdur. Əziz tamaşaçılar, sabah inşallah kanalların lideri, Lider TV-də 13:00-da Xan qızın Atavan adına gözəl bir məclis olacaq Rəna Mirzəlinin rəhbərliyi altında. Müsiflər, sonsuz təşəkkürümü bildirirəm. Sabir müəllim, Cavanşir müəllim, Rəhra xanım adı Allah şəfa versin. Xoş ovqat, instrumental ansambl. Afiq qardaşımız başda olmaqla anlar hər kəsə anarlar və sadiq. Elçin, səs rejissorumuz, təşəkkürümü bildirirəm. Sabah, inşallah Allah bizi mərdimazardan qorusun, Allah xalqımızı qorusun, Allah dövlətimizi qorusun. İnşallah, sabah görüşərik.